Hoş geldiniz dostlar. Bugün HackerRank Python tapşırıqlarından yeni tapşırıq edəcəyik, amma bu artıq yenə easy göstərir. Sonuncu dəfə biz write a function medium eləmişdik. Ondan sonra bizə göstərir print function. Solve challenge edək və görək bizdən nə istəyir. Language yoxlayırıq dərhal Python-da, bəli Python-da. This included code stop will read an integer n from st. N rəqəmini oxuyacaq, yəni istifadəçi daxil edir. Without using any string method, try to print the following 1, 2, 3 və n. Ardarda. Note that represents the consecutive values in between. Yəni, n 5-ə bərabər olsa 1, 2, 3, 4, 5 olmalıdır. Ardıcıl olaraq bu rəqəmləri biz çap eləməliyik. Əslində, elə də çətin deyil. Düşünürəm ki, eləyə bilərik. Amma deyil, without using string. Oh, string methods. Hə, string metodlardan istifadə eləməyəcəyik. Yəni, biz sadəcə rəqəmləri ard-arda daxil etməliyik. String metodlardan görəsən, birləşdirmə string metoduna aiddir yoxsa yox. Misal üçün, mən bir dənə belə bir for qoysam i əslində bizim bir dənə belə bir tapşırıq elədiyimiz olub səhv eləmirəmsə yoxsa mən başqa yer eləmişəm heç yadımda deyil. Nəsə burada range-dən istifadə eləmişdik. Hard istifadə eləmişdik yadımda deyil. Amma gəlin yoxlayaq. For i to range idi. Range n. Nəsə burada net oldu. For Python range. Tamam, bax görək nətər olur. X range print n in x. Hə, biz bura bunu qoya bilərik. Print for in for i in range n. Belə eləməliyik. Burada bir n-ə qədər bütün rəqəmləri bizə daxil edəcək. Sadəcə bizə n də daxildir. Bilmirəm, bu alınacaq yoxsa yox. Yəni də gəlin belirləyək. Bir dənə burada misal üçün A bərabərdir belə qoyaq. Burada A bərabərdir. A üstə gələk İ. Bu yapışdırmalıdır bir-birinə və fordan çöldə fordan sonra for bitdikdən sonra print a eləyə bilərik. Maraqlıdır, işləyəcək belə yoxsa yox. Gəlin yox ya, run code eləyək. Runtime error, nəsə bir səhv etmişim. Nöqtə virgül desən olmalı deyil burada, hə? Nəsə ona görə deyil. You can concatenate string not integer to string. Hə, biz bunu stringə çevirməliyik, yaxın söz ki. O da deyil, string metodlarından istifadə eləməyin. Köşə monitorim var. Üst üstə gəlsəm, bu sadəcə üst üstə gəldi. Bizdə bu string olmalıdır. Maraqlıdır. Gəlin hələ string metodundan istifadə edərək bunu eləyə bilək görək. Tabi, əcəl eləyə bilsək ilə, o bir sinif çəkərik.
into string Python. Söz ki string metodu sayılır məncə, amma yenə də yoxlayaq. İndi görürsünüz wrong answer 0, 1, 2, 3. Hə, 0 olmalı deyil. Belə olsun. Düz olmanı düz deyir. Sadəcə mənə söylədiyimizdir ki, sən string funksiyasından istifadə eləmişsən. Çox maraqlıdır. Nə deyirsən? Submit eləyək, yoxsa yox. Eləyək də maksimum səhv oldu. Yox, hamısı düz oldu. Deməli, str-i istifadə eləməyimiz string funksiyası deyil. O, bizi təbrik eləyir. You solve all the introduction challenges in Python. Bu bir tərəfdən sevindirir, bir tərəfdən də qorxuzur ki, bundan sonra daha da çətinlər olacaq. Amma hər halda biz artıq print funksiyonunda istifadə edərək bir sətirdə rəqəmləri çıxartmağı öyrəndik. Əla. Növbəti tapşırığa keçə bilərik. Next challenge edə bilərik. Bu artıq növbəti videoda olacaq. Onun üçün burada hələ ki heç nə eləmirəm. Diqqətin üçün təşəkkür edirəm. Hər hansı bir sualınız yaransa mütləq şərhdə qeyd edin. Bu misalı başqa cürə edə bilərsinizsə onu da qeyd edin. Yəni öz variantınızı yaza bilərsiniz. Kanala abunə olmağı unutmayın. Bizdə bu cür tapşırıqların edilməsi davam edəcək. Təşəkkür edirəm. Sağ olun.